yeni dövrün mətbuatı ilə bağlı aparılan islahatlar. Çox mu sərtdir şərtlər? Hesab eləmirəm. Mən qane eləməyən rəqabət məsələsidir. Amma onlayn mediada şərtlər daha yumuşaqdır. Kivə yardımından söhbət gedə bilməz. Azərbaycanda 200 milyon manatlıq reklam dövriyyəsi olmalıdır. Yoxdur. Ofis saxlamağa gücü çatmır. Biz öz işimizi görmürük. Yardım istəyirik. Rəqabətliyin düzgün olmasını istəyirəm. Bu süni müdaxilələr medianı gətirib elə bu vəziyyətdə salıb. Bilirsiniz, hörmətdən düşdü. Şirkət qorxur ki, mən mediaya reklam versəm reaksiya necə olacaq? Deyirsiniz, nə yazırsınız? Sponsorlar: Minbərəkət, Halal Nemət, Z Times, Xaricdə Təhsil Şirkəti və Uğurlu Addım Akademiyası.